Assalamualaikum qardaşlar, necəsiniz, nə var, nə yox? Artıq o əzəmətli vaxt gəlib çatıb. Arafa günü, Asr ilə Məğrib arası, hansı ki duaların qəbul olan vaxtıdır. Və Allah həmd olsun ki, bunu biz üçün asanlaşdırıb. Doğruda da qardaşlar, Arafa, Qədir gecəsi ilə Arafa günü müqayisə eləyəndə, Arafa günü daha da asandır və daha da fəzilətlidir. Məsələn, Qədir gecəsi bilinmir, lakin Arafa günü bilinir. Qədir gecəsi mələklər yerə inir, səma qatına inir, lakin Arafa günü Allah Subhanahu taala özü inir və qulları mələklərə öyür. Ona görə bu fürsəti əldə qaçırmayaq, çoxlu dualar edək. Və Peyğəmbər sallallahu aleyhi və səlləm hətta səhih hədisdə gəldiyi kimi dua edir, üzüyü barmağından düşür, onu əyilib götürmür ki, o vaxtı israf eləməsin, bütün vaxtı duada keçirsin. Allah Subhanahu taala bizi müvəffəq eləsin bu günün fəzilətlərinə. Və ən xeyirli dua necə Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, mənim və məndən öncə peyğəmbərlərin etdiyi duadır ki, Arafa günü La ilahe illallah vahdehu la şerike leh, lehul mulku ve lehul hamd ve huve ala kulli şeyin qadir.